Bakıda xadimə işlədiyi evdən 30 min manatlıq oğurluq etdi, hadisə Nərmanov rayonunda qeydə alınıb. Naməlum şəxs Rzayevaya məxsus evdən 30 min manat dəyərində qızıl ziynət əşyaları oğurlayıb. Bakı Şəhər Baş Polis İdarəsinin Cinayət Axtarış İdarəsi və Nərmanov rayon Polis İdarəsinin 18-ci polis şöbəsi əməkdaşlarının birgə keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən Bakı şəhər sakini 37 yaşlı Əliyeva saxlanılıb. Faktla bağlı Cinayət Məcəlləsinin 177-ci oğurluq maddəsi ilə cinayət işi başlanılıb. Araşdırma zamanı məlum olub ki, Əliyeva həmin mənzildə xadimə işləyirmiş.